Artık siz birinci növbədə yadda saxlayın ki, əməliyyat eləmişsinizsə, refluks xəstəsi, refluks xəstəsi deyilsiniz. Bunun əksinə refluks uzmanısınız. Sizi refluks xəstəyini sizdən yaxşı bilən, bəlkə də başqa sahənin həkimləri sizdən yaxşı bilir. Yaşayış kalitənizi, keyfiyyətiniz artıb. Əvvəlki kimi deyilsiniz. Sizi ölüm gecə rahat yatırsınız. Sevinənlər var, ağlayanlar var. Derman qəbulunu dayandırmışam. Dayandırmayanlar dayandırsın. Uzunlərdən bəri qəbul edən dermanların əlavə təsirlərindən də qurtulduz. Yəni osteoparozdur, digər ağırlaşmalardır və s. Yazılmayan yazılan ağırlaşmalar. Bunlardan da canınızı qurtardınız. 15 ilə qədər mən doktor əziyyət çəkirdim. Nə yerdim, qızqırırdı. Day, o həkimlər qalmardı, gəzirdim. Day, İranda 2 dəfə, 3 dəfə İrana gedirdim. Bakıda da neçə yerə, day, o yer qalmadı ki, day, Şurallaha əməliyyat oldu. Sizin o gülər üzüz elə hər şeydə. O şəfa verir, sən çox sağ olun. Yəni bu xəstə məndə refluks xəstəliyi oldu. Yəni bugünkü günü şükürlər olsun, o xəstəliyə aid olan əlamətlər mənə daxil yox. 63 yaşım var, anoreksiya xəstəliyindən çox əziyyət çəkirdim. Sosial şəbəkələrdə aslan doktor tapdıq, yanına gəldik. Həkim kimi bir həkimdir, insan kimi də bir insan. Noyabrın 29-unda əməliyyat oldum. Çox sağ olun doktor, Allah sizə can sağlığı versin. Olsun. Mən çünki bu xəstəlikdən əziyyət çəkib, ona bacaq deyirəm, aslan doktor. Dərdini, dərmanı, aslan doktorun əlbəttə. Əlləriniz var, olsun, Allah ömrünüzü olsun, eləsin. Sizi kimi həkimlərdən baxmasına çox olsun. Əməliyyat olmamış qabaq öz hallarımı sizə deyim ki, yiyə bilmirdim, qidalar gedib ilişirdi, qaytarırdım, çox hallarda qaytarırdım. Bir qonaq gedirdim, utanırdım da həqiqətən də, çəkinirdim ki, yirdim boğazımın belə səs gəlirdi. Böyük bir şəkildə başladım, geyirmə baş verirdi. Bundan çox kompleksə düşürdüm. Hətta heç yerə getmək istəmirdim. Getdiyim yerdə yemək yemək istəmirdim. Məndə belə qorxu var idi. Yemək yedim, oturub gözlüyüm var idi. Yarım saat sonra başlayacaq. Yatdığım yerdə 3 dənə balışda yatırdım. Oturdum gecənin bir yarısı yatdığım yerdə birdən reys qaldım ki, yemək gəldi ağzıma. Qaytarmalar zatlar. Axır bezmişdim də. Sağ olun doktor. Günün bu gündən may ayının 21-si əməliyyat olmuşam 2023. Günün bu gündən herhalde görüşmeden de bakabilirsiniz. Yemeklerden zövk alın. Yani o korku yoktu benden. Çok sağ ol. Sağ ol. Doktor, ben tam razıyım sizden. İnansız, ben bu 6 ayda ben hele tənqə nəfəs olmamışam. Ve bütün o akşam yatağında olan problemlerim hamısı götürülüb. Ben çok razıyım. Mədə refluksundan heç bir əlamət yoxdur. Yəni, mən bunun üçün doktoruma çox minnətdaram. Allah razı olsun. 24 fevral 2024-cü il tarixində Zəfəran Hospitalda məşhur laparoskopik bariatrik metabolik cərrah Aslan Abdullah son bir il ərzində əməliyyat etdiyi pasiyentlərlə Sağlam Qida Borusu adlı illik gastroezofagial laparoskopik cərrahiya adlı görüş keçirdi. Gastroezofagial refluks xəstəliyi və qida borusu axalaziyası üzrə laparoskopik əməliyyatların illik nəticələrinə həsr olunmuş toplantıda iştirak edən xeyli sayda xəstələr və onların bir qisminin yaxınları görüşdə digər xəstələrlə yenidən əlaqələr qurdular, təcrübə mübadiləsi apardılar. Müalicə və əməliyyatdan sonraki davranış qaydaları haqqında mövcud olan ən son nailiyyətləri öyrəndilər. Toplantıda doktor Aslan Abdullah əvvəlcə Azərbaycanda belə xəstəlikdən əziyyət çəkənlərin sayının xeyli sayda olduğunu vurğulayaraq, xəstəliyin əlamətdar xüsusiyyətləri və onun əməliyyat olunmasının zəruriliyindən danışdı. Uzun müddət dərmanla müalicənin mümkün fəsadları, həmçinin əməliyyatın texnikası, necə aparılması və əməliyyatdan sonraki həyat tərzi barədə məlumat verdi. Ardınca doktor Aslan Abdullah tərəfindən əməliyyat olunmuş xəstələr öz ürək sözlərini bölüşdülər, məmnunluqlarını ifadə etdilər. Əməliyyatı, poem əməliyyatından bununla fərqli. Sonra həm də bir qapaq düzəldirik. Buna görə də bu radikal və effektiv müalicə metodu sayılır axılaziyyə xəstələri üçün. Laparoskopik əməliyyat zamanı biz qarın ön divarından 4-5 mm-lik deşiklərdən girib niyetamiyamızı eləyirik. Ondan sonra da ikinci prosedur olaraq antireflik prosedurunu eləyirik və bununla da bir əməliyyatla 2 əməliyyat eləmiş olurdu və xəstələr də tabi 2 ildən sonra bu yəndə ikinci əməliyyatı keçirilir. Bu çox böyük bir nailiyyətdir.
Demek olduktan sonra bu əməliyyat axlazi xəstələrində nə baş verir? Ertəsi gün su, içib, duru yeməklər yiyə bilirlər. Suyu mədəyə keçişini hiss edərək ilk günlər psixoloji rahatlıq əldə edirlər. Ən gecə 2 ay müddətində adi qidalara tam keçid mümkün olur. 3-5 gün ərzində öz əvvəlki işlərinə geri dönər. Nəticədə isə xəstələrinizin həyat keyfiyyəti yüksəlmiş olur. Bundan sonra nələri bilməlisiniz, əziz axlaziyadan əməliyyat olmuş xəstələr? Cizkapik, balon dilatasiyası, botoks müalicəsi, poem dedikləriniz ki var. Siz laparoskopik əməliyyat olduqdan sonra bir daha onlara dönüş eləməyəsiniz. Ona bir ehtiyac da yoxdur. Amma ki, bəzən birdən geri qayıda bilər deyə başqa bir həkimə gedib belə bir tədbirləri görməz. Çox həyat təhlükəlidir. Yəni, siz orada bir də borusunuz, perforasiya ola bilər, deşilə bilər. Olmaz. Ən azından sizə əməliyyat edən həkimlə bir məsləhətləşin. Ondan sonra bu bir. İkinci, qeyri-steroid ifa verənə dərmanlar, aspirindir. Bunların uzun müddətli qəbulu və yaxud da oral qəbul edərkən su içmədən qəbul etmək də ziyanlıdır. Orada oralara əmələ gətirilir. Ondan sonra qastroskopiya gedin, müayinə görə mənə yaxşı əməliyyat olmuşam, yoxsa görən orada nə baş verir deyə həmişə düşüncə içərisindəsiniz. Belə düşüncələrdən yayılmağınızı istəyirik və yaxud da gedirsinizsə mütləq həkimə müraciət edin, sizi əməliyyat edin həkimə ki, onu metodik olaraq düzgün icra edəsinlər, yəni ən azından sizə sedasiya edəsinlər. Görmüşük, dəhşətə gəlmişik, yəni insanlar gedir, hətta özləri unudublar. Yəni, deşilməyibsə, dəxtləri gəlir. O dərəcədə sadə bir prosedurda insan həyatı itirə bilər, deşə bilərlər. Oldu mu? Bu xəstələr artıq əməliyyatdan sonra yeni anatomiyası dəyişilmiş, yeni bir quruluşa malik insanlardır və onların sonraki müayinə davranışları, alqoritmləri necədir, onları bilir. Ancaq sizi əməliyyat edən həkimlər bununla məsləhətləşmək lazım. Sedasiyası qətiyyən olmaz, yatırılıb sonra izləmək olur. Bir də sizin böyük porsiyalarla qida almağınız, tələsik qidalanmanız, bu qida borusunun dilatasiya, yəni genişlənməsinə, torba şəklinə yenidən düşməsinə şərait yaradır. Ona görə də qidalarınızı tələsmədən yiyəcəksiniz və porsiyalarınızı azalacaqsınız. Çox böyük porsiyalar almayacaqsınız. Sümüklü qidalardır, balıq yiyərkən bunlarla çox diqqətli olmaq tələb olunur, hələ xüsus axılacaq xəstələr üçün. Ondan sonra yatmazdan bir avasitə öncə yemək yemək olmadı, sağlam xəstələrə də aiddir, nefro xəstələrə aiddir, axılacaqlarına da aiddir. Boş mədəli yatmağa çalışın. Bu çox böyük, sizə lazım olan, sağlamınıza lazım olan bir hadisədir. Və ağız üstə yatmamağa çalışın. Ələfsin, cavan adamlar bunu sevirlər. Çalışın ağız üstə yatmayın. Çünki ağız üstə yatan zaman qarın daxili təzik artacaq. Bizim qoyduğumuz klapan, elə bir klapandır ki, yəni qidanı da keçməyinə imkan yaradır. Tam bağlaya da bilərdik, onu yiyə bilməyəcək. Bu zəif bir klapandır. Kifayət edir ki, dediklərdə əməl edəcək, o klapan incikməz. Ağız üstə yatanda onu basır, açırsınız, mədənizdə nə qədər şey var, hamısı qida borusuna gəlir, orada itiraf törədir. Və o itiraf ekspozisiya 5 dəqiqədən artıqdırsa, yəni orada 5 dəqiqədən çox turşu axıbsa, sizi 2 ay, 3 ay incidəcək. Ona görə ağız üstə yatmışsınızsa, sabahsız gündə bu əlamətləri gözləyin. Yəni, başarışsınız mı dedin? Sizə verilən bu yeni, o remontdan çıxmış, necə deyəmək, təmirdən çıxmış orqanın necə idarə olunma qaydaları budur yəni, bunları bilmək lazım. Bunu da bilməyiniz istəyəməz. Bəs refluks nədir? Refluks qastrezə, faciəl refluks qastrezə deyirik buna. Tez-tez mədə yanması şikayətləri və nəticədə qida borusunun sehirli qişasının zədələnməsi ilə o meydana çıxan bir xəstəlikdir. Normalda mədədən bağırsağa doğru gedəcək olan bir şirənin müxtəviyyatı geri atışı nəticəsində baş verir. Qida borusunun mədə ilə birləşdiyi, demək, aşağı qida borusu sfinkteri deyirik və yaxud da yer arasında ona qapaq deyilir, mədə qapağı. Demək, bu qapaq sistemi mədə turşusunun qida borusuna geri axmasının qarşısını almaq üçündür. Burada gördüyünüz şəkildə gördüyünüz qapını görürsünüz, qapı sağa da açılır, sola da açılır. Amma açıqdır, yəni aşağı ezofagiyal sfinkter, bu xəstəlikdə sıradan çıxır, qapanmalıdır, qapanmır, daima açıq şəkildə qalır. Və siz də dərmanlarınızı içirsiniz. Demək, bu şəraitə, bu cür pozulmaya, yəni qapağın
aşağı ezofageal qapağın bu şəkildə sağa sola açıq qalmasının səbəbi bir sıra faktorlardır. Birinci növrədə yataq yerində, əksəriyyətində bu var. Yırtıq bu, ağırlıq qaldırmaq kişilərdə, idman falan, qadınlarda doğuşa bağlı gəlişən bir şeydir yırtıqdır. Yəni bu yırtıq olanda bizim o bucaq açılır, yəni anatomik yapısı tamamilə pozulur aşağı ezofageal sfinkterin və ona görə açıq qalır. Amma xəstəlik sizə bu diaqnozu qoyubsa, bilin ki, açıq qalır. Orada yırtığı axtarıb tapmaq lazım deyil. Fakt odur ki, açıq qalır. Onu yırtıq mı açıq? 5 gün darbadar qusub açmışsınız. 2 ay deyil, bağda qaldırmışdik, sıradan çıxarırız. İndi açıq qalır. O önəmli deyil. Fakat olan odur ki, ən çox təhdidləyən bu prosesi hiatan herniyadır. Ondan sonra pilənmə xəstələri. Biz bu xəstələrə biraz çəkinizi yuqarıq, düzmü? Biraz çəkinizi azaltsanız, hətta bu refluksin əlamətlər keçib gedə dəflər. İstəyirsiniz əməliyyat eləməyir, demişik. Bunların hamısını mən sizə demişim. Çəkinizi azalda bilirsəz, bu qapağın açılıb, qapanma mexanizmi yerinə gələ bilər. Əgər gecikməmişsinizsə, biz onu bilmirik. Ona görə çalışırıq 5 kilo, 10 kilo çəkinirəz. Ondan sonra mədə daxil təzik artan digər faktorlar, təkbirlənmə deyil yəni. Ondan sonra hamiləlik də bu cür, bu sıradan da daxil təzik artan, kronik qəbizlik bu cür deyil. 12 barmaq varsa və digər xəstəliklər, bir bitişmə xəstəliklər, bir apendisit olub, nazik bağırsağında mani var. O da get-gedə bu təziqi yuxarılara doğru artırar. Elə bilir ki, biz də aşağıda bu şəhərə girəcəyində propka var, propka davam edəcək, əhmətlər edər, gedəcək yəni. Bu da bitişmə xəstəliyi gedədir, yəni aşağıda olan maliyyələr yavaş-yavaş qapağın çalışmasına beş atıb. Maliyyəçilik görürdüm, nəticədə qapaq çalışmamağa başlayır, açıq qalır. Demək, ən çox mədə refluks zamanı bizim hiss elədiyimiz əlamət hansıdır? Deyərdim ki, bütün diskomfort əlamətləri ki, qarın boşluğunda hiss edirsiniz, refluks xəstəliyində ola bilir. Bütün, yəni burada çox mazəlik, çox yəni, maskarat simptomu. Simptomlar, toplusu var ki, yəni axtarıb saymaqla qurtarmaq olmaq. Dolayısıyla qarın boşluğunda hiss elədiyin istənilən əlaməti refluks xəstəliyinə aid eləmək olar. Amma bu da bizim işimizi çətinləşdirir. Bu cür də diaqnoz qoya bilmərik. Biz axtarıq görək, bu xəstələrin hamısına aid olan simptom hansıdır? Ona biz tipik simptom deyirik və o da mədə qızdırmasıdır. Və yaxud da ağza doğru mədədən gələn azı şirə. Oldu mu? Buna tipik əlamət deyirik və mədə yanmasının keçəcəyini hamıza əvvəliyyət zamanı mən söz vermişəm. Tipik əlamət. Digər əlamətlər ki var, ağrıdır, yəni sancıdır, nə bilim, başqa diskomfortlardır, ürək bulanmasıdır, sinə yanmasıdır, doğru səsdir, bulanmasıdır. Bunlar əgər refluksa bağlıdırsa, mütləq keçib gedəcək. Yox, refluksa bağlı deyilsə, digər oqralarımız olduğunda nəzərə alın, dələmizdə. Oldu mu? Ona görə də biz onu keçib gedəcəyini heç vaxt söz verməmişik və belə də bilməlik, belə bir imkanımız da yoxdur. Ancaq mədə qızdırması və bu qızdırmanın hansı, necə baş verdiyinə fikir veririk. Qutun pompasının dibitirlarından, yəni sizin qəbul elədiyiniz turşu əleyhinə dərmanların təsir mexanizmindən biz başa düşürük ki, sizdə bu əməliyyatın effektini ala biləcək yoxsa, olur mu? Refluks olsun da, olanda nə olur ki? Olsun da hamımız refluksla gəlir. Həqiqətən də fiziyoloji refluks deyilən bir şey var. Yəni, hamımızda baş verən gün ərzində 50-70 dəfə refluks hadisəsi baş verir. Nəyə görə baş verir? Çünki aşağı qapağı tez-tez stimulaşdırır ki, bağlamaq lazımdır. Onun qapanın açılmasına kömək eləmək üçündür. Refluks fiziyoloji refluksdur. Və bu anidən bir saniyənin onda biri qədər baş verir. Və bu fiziyoloji bir prosedurdur, stimulaşdırmaq üçündür, qapağı çalışdırmaq üçündür. Amma refluks xəstələrində isə bunun sayı 350-ni keçir və bunun ekspozisiya müddəti 1 saniyənin onda biri yox, 5 dəqiqənin üzərinə qalır. Başa düşdünüz mü refluks xəstəsində? Bunun aktivları da ona şərait yaradır. Nəticədə qida borusunda bir sıra xəstəliklər meydana çıxır. Birinci növbədə ezofagitlər, yəni qida borusunun iltihabı xəstəlikləri. Sizin nəticələriniz bu iltihab xəstəliyinin nədir dərinləşdikdən sonra əmələ gəlməyinizdən asılıdır. Məsəl üçün, bir var birinci mərhələdə gələsiniz, bir də var dördüncü mərhələdə. Birinci mərhələdə gələn əməliyyatın dərhal sonra sağalacaq, dördüncü mərhələdə gələn bir, iki, biraz əziyyət çəkəcək. Başa düşdüyü söhbətlərlə gəlir.
ezofagiti dərinləşdirib gəlmisiniz yoxsa yox. Hətta bəzən heç keçməyəcək. Ona görə barit ezofagiti, barit qida borusu, yəni xərçənglərin xəstəlik. Ona görə bu xəstəliyə tutulandan sonra o əməliyyat olduğumuz müddətə qədər olan dövr və qida borusunda baş verən dəyişikliklərin dərinliyi çox böyük əhəmiyyət kəsb edir. Bəzən xoralar və xoralar sağlamdan sonra daralmadan baş verir. Yəni başqa struktura deyilən bir şey, xəstəlik baş verir. Nəhayətdə ən çox qorxduğumuz isə bu qabariyyət qida borusundan sonra gələn qida borusu xərçəngidir. Yəni siz dolayısıyla bu əməliyyat olmaqdan olduqdan sonra nədən strahovka olmuşsunuz? Qida borusu xərçəngidir. Tam olmuşsunuz ya. Amma başqalarında olacaq ehtimaldan dəfələrlə azdırsınız. Belə bir xəstəlik üçün ki, onun qarşısını almaq ya ezofagitin geçişini yavaşlamaq üçün lazım olan tədbiri görmüşsünüz. Oldu mu? Genetikanızda yoxdursa qətiyyən olmayacaq. Cərrahi müalicənizi başa vurub, sonra da sizi dinamik müşahidədə saxlayıb, bir ildən sonra müəccələrinizi görmək üçün məsuliyyət hiss edirik. Və siz o məsuliyyəti hiss edərək buraya gəlmişsiniz bizlə bərabər. Ona görə də bir daha təşəkkür edirəm. Cərrahi müalicələrin nəticələri. Demək, nədir nəticələri? Birinci növbədə buna təsir edən amil bayaq dediyim kimi demək, cərrahin təcrübəsidir və əməliyyat texnikasının növüdür. Bu cərrahi müalicənin nəticələrinə təsir edir. Yenə deyirəm, Nissen fundoplikasiyası kimi yüksək nəticə verilən cərrahi müalicə proseduru bugün dünyada hələ ki yoxdur. Digər prosedurları bəzi həkimlərin sevməyinə baxmayaraq. Oldu mu? Uğurlu nəticə ən çox asılıdır bununla. Təcrübə və icra olunan əməliyyat metodikası. Bu təcrübə nə ilə qazandır? Ən azından ildə, bax, mən sizə 50 nəfərə dəvətnamə göndərmişəm, 49 nəfərə. İldə əməliyyat elədiyini, bu hələ göndərdiyim dəvətnamələrdir, bir o qədərə yaxından göndərmədiklərimdir ki, ildə əməliyyat sayısı təcrübəni artırır. Yenə də təcrübəli həkimlə yeni başlayan həkimin nəticələri bərabər ola bilməz. Və bu təcrübə hər ildə təzələnir yeni-yeni xəstələrlə və bu tonusda qalır. Xəstələrin əməliyyata seçilməsi. Xəstələrin əməliyyata seçilməsində bizə digər həkimlərimiz kömək edir. Ən əsası psixiatrlardır. Çünki psixoloji problemlər, psixiatrik problemlər olan xəstələrimiz, əlaxüsusə son dönəm müharibə dönəmi və hadisələrin, siyasi hadisələrin bugün gərgin keçən periodunda psixiatrik xəstələrin sayının artmasını görürük. Bu görə də biz burada xəstə seçimində çox inandıram sizi 10 xəstədən 2-3 əməliyyatə götürülür. O dərəcədə çox. Oldum gün fizioloji refleks hadisələri baxırsan ki, dünən olub, bu gün qaça-qaça gəlir. Qətiyyən əməliyyətə götürmürük və şəkildə. Onlar artıq 3 ay dönəmində vurğun sən necə əməliyyətə götürmürük? Dönə-dönə qaytardıq. Yəni, mən bu işləri bu cür görürəm. Sizin qabağınızda da alın, açıq üzə alın. Yəni, kənardan görmə bilər ki, bu qədər əməliyyat, bu qədər hamını götürüb əməliyyət edin. Hər biriniz. Amma eləsi də olur ki, misal ki, demişəm ki, siz hələ gecikmisiniz. Niyə əməliyyat olmamız? Dərhal əməliyyat edin. Əzizlərim, siz nervi xəstəsində xilas olmaqla bütün şeyləri qarantilə bilməzsiniz. Çalışın, həyatınızda digər xəstəliklərdə qabağını almaq üçün gözəl şans yaranıb, sağlam həyat tərzisində keçin qalır. Nə var ki, bu? Həyatdan sonraki həyat nə deməkdir nervi xəstələr üçün? Artıq siz birinci növbədə yadda saxlayın ki, əməliyyat eləmişsinizsə, refluks xəstəsi deyilsiniz. Əksinə refluks uzmanısınız. Sizi refluks xəstəyəni sizdən yaxşı bilən, bəlkə də başqa sahənin həkimləri sizdən yaxşı bilir. O dərəcədə siz artıq bunu bildiyiniz var. Ərəxüsusdur, belə toplantılardan sonra. Oldu mu? Ondan sonra... Və ilk öncə gələndə mən çox böyük problemlərim var idi. Mədə turşululu refleks xəstəliklər, eyni zamanda diafragma yırtığı var idi. Və mən bu xəstəliklərdən çox müalicələr götürmüşəm, amma heç bir xeyir olmayıb. Müvəqqəti dərman içənə qədər yaxşı olurdum. Sonra isə dərman bitən kimi həmin problemlər yenə yaranırdı. Amma gecələr yatanda, yəni hətta yastığımı 2 dənə qoyurdum ki, mədə turşuluğu geri qayıtmasın, qıcıqlanma olurdu. Bütün bu problemləri mən çox çətinlik, getdikcə də pisləşirdi. Yəni, çox pis yaşayırdım. Son nəticədə Aslan doktorun, yəni sosial şəbəkələrdə gördüm onun işlərini, əməllərini.
və qərara aldım ki, mən bu əməliyyatı elətdirim. Amma ilk öncə düzdür, evdən də tərəddüd elə bilər, biraz qorxurdum. Amma son anda dedim ki, yox, belə yaşamaq olmaz. Hətta mənim bir problemim də var, xəstəlik, asma problemim. Yəni, mən hər bir çantamda spreyim olurdu da, yəni, mən onsuz yaşaya bilmirdim. Çatdım, yol gedirdim, təngə nəfəsi. Hətta o həkimlərim də mənə dedilər ki, bu ən çox mədədən yaranan problemdir. Mədə qıcıqlanma verir və bu nə qədər ki o problem var səndə, bunun müalicəsi olmayacaq. İnansız, mən bu 6 ayda mən hələ təngə nəfəs olmamışam və bütün o axşam yatanda olan problemlərim hamısı götürülüb. Mən çox razıyam. Mədə refluksundan heç bir əlamət yoxdur. Yəni, hər şeydə yiyirəm. Düzdür, doktorun qulağına uzaq. Mən 2 ay ciddi belə gözlədim də, yəni diyetamı. Amma ondan sonra hər şeydən dada bildim, datdım daha doğrusu. Amma şükür Allaha heç bir problemim yaranmadı. Amma indi özümə çox yiyən adam olmuşam da, yəni yeməksiz elə bir şey qala bilmirdim. Amma indi artıq elə bir öz porsiyamı alıram və ondan da mənə kifayət olur. Yəni heç də ardını da istəmirəm. Az miqdarda qidalanıram. Və bu da mənə bəs eləyir. Onun da sayəsində çəkim də gedibdir. Yəni, mən bunun üçün doktoruma çox minnətdaram. Allah razı olsun. Və mən məsləhət görərdim ki, bu xəstəlikdən əziyyət çəkənlər heç bir tərəddüd etmədən sağlamlıqlara qovuşsun. Çünki mən buna 6 ayda şahid olmuşam. Artıq mən hər bir şeydən də dadıram. Gəldim doktorsun yanınıza. May ayının 2023-cü ildə mən bu Zəfər klinikasında əməliyyat olunum. Doktor sağ olsun, məndə qida borcusunda diafragma yırtığı var idi, bir də refliks var idi. Əməliyyat olundum, günün bu gündə çox şadam, çox gözəldir, yeməklərdən, qidalardan. Məndə belə qorxu var idi, yemək girdim, otur gözsüz müalicə, yarım saat sonra başlayacaq. Alhamdulillah, hər gün eyni vəziyyətdir. İnsan nə qədər bu yoga gələr, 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 gələr. Yatdığım yerdə 3 dənə balışda yatırdım. Öcə axırı bir ara fikirləşdim ki, o xəstəxanada o belə qalxan var, aparatlar var. Hə, öcə onlar deyim ki, belə yatdım da. Oturdum, gecənin bir yarısı yatdığım yerdə birdən reis qaldım ki, yemək gəldi ağzıma. Qaçırdım öz üstəm, qaytarmalar, zatlar. Axırı bezmişdim də o həmin məsələlərim. Sağ olun, doktor. Günün bu gündə may ayın 20-si əməliyyat olmuşam, 2023. Günün bu gündən hələdə görüşməndə baxa bilərsiniz. Yeməklərdən zövq alır. Yəni, o qorxu yoxdur məndən. Bir 3-4 kurs müalicə aldım. Gördüm, xeyri yoxdur, gəldim Bakıya. Bu mənim psixologiyama da təsir edirdi. Aradasa, yəni, yiyə bilmirdim. Qidalar gedib ilişirdi, qaytarırdım. Çox hallarda qaytarırdım, yatırdım. Riski ayılırdım yuxudan, siz də bağışlayın, yerə qaytarırdım. Bir qonaq gedirdim, utanırdım da həqiqətən də, çəkinirdim ki, yirdim boğazımın belə səs gəlirdi. Böyük bir şəkildə, siz də bağışlayın, gegirmə baş verirdi. Bundan çox kompleksə düşürdüm. Hətta heç yeri gedmək istəmirdim. Getdiyim yerdə yemək istəmirdim. Utanırdım ki, bir dəqiqə diqqət mərkəzindəyim. Nəsə səs gələcək boğazım bu hissədən, qida borumdan. Necəsə, hamısı da qıraqdım, deyir, aha, bu sənə qıda vurdu, sən səndən gəldi, yəni boğazından, deyirəm ki, həndə nəsə, məndə bu xasitəlik var. Sonra çox vaxtımızı almaq istəmirəm, gəldim Aslan doktorun yanına və Aslan doktor dedim ki, doktor, bəs mən əməliyyat olandan sonra necə olacaq, nətər olacaq? Yəni, tezləndən məndə bu hallar baş verəcəyimi, çünki digər həkimlərdə olarkən onlar mənə söyləmişdilər ki, 2-3 ildən sonra tezdən baş verə bilər. Amma Aslan doktor mənə dedi ki, mən əməliyyat eləyirəmsə, heç bir şey ola bilməz. Yəni, siz sağlamlığınızda qaydacaqsınız 100%. Yəni, bu söz məni o qədər ruhlandırdı ki, yəni, mən o qədər qorxan adam ürəklə gəldində, yəni, əməliyyat həqiqətən də. Və əməliyyat olduğum, həqiqətən də mənim keçirdiyim çoxlu bu xəstəliklə bağlı proseslər var idi ki, onlar mənə çox narahat edir. Onlardan qurtuldum, həqiqətən də. Çox şadam, çox sevinirəm. Hətta biraz, haradasa kədərlənirəm ki, biraz da tez edə bilərdim. Çünki mən 3 il bu xəstəlikdən əziyyət çəkdim və 2023-cü ilin mayın 3-də əməliyyat oldum.
Və bugün çox xoşbəxtəm, sevinirəm ki, nə yaxşı ki, Aslan doktoru özüm axtardım, araşdırdım, tapdım və sevinirəm ki, həqiqətən də o məni əməliyyat edib. Çox minnətdaram özünə, təşəkkürümü bildirirəm. İlk öncə doktora təşəkkür edirəm, görüşünü təşkil edirəm. Mən çox düşünürəm ki, çox faydalıdır. Adım Emin Məşudov. Deməli, mən keçən il əməliyyat olmuşam, aprel ayında. Mən reflü xəstəsi idim və əziyyət çəkirdim. Eyni zamanda yırtı da var idi məndə. Bir neçə il müalicə olmuşdum, dərman müalicəsi. Hansısa bir 2-3 il, yəni getdikcə də məndə müəyyən çətinliklər yanırdı. Həyat tərzimə çox mənfi təsir göstərirdi. Dərman müalicəsinin nəticəsi oldu da belə deyək. 2 ay, 3 ay sonra yenə həmin simptomlar qayıdırdı. Gecələr yata bilmirdim. Qida qəbulundan sonra çox əziyyət çəkirdim. Bir həkim dostumuz sayəsində Aslan doktorun əməliyyatına qərar verdim və əməliyyatdan sonra bir neçə ay sonra yəni nəticəsi çox müsbət oldu. Həmin simptomlar, problemlər hamısı keçdi. Tam həyatı, tərzimi normal insanlar kimi yaşayıb qida qəbul edə bilirəm. Və düşünürəm ki, fikirləşirəm ki, bunu bir öncədən edə bilərdim, bir müddət öncədən edə bilərdim ki, bu problemdə, bu çətinlikdən tez qurtulayım. Təşəkkür edirəm, doktor. Onu demək istəyirəm ki, uzun sözün qısası, onu demək istəyirəm ki, kim ki bu xəstəlikdən əziyyət çəkir, hava yerdən poliz atmasın, pantoprazol atmasın, dərmanlarla yaşamasın. Yəsin Aslan doktorun yanına onun malicəsi də onun əlindədir, dərmanı da onun əlindədir, biri o adam klas edir, biri o canlıqda xəstəlik. Çox sağ olun Aslan doktor, əlləriniz var olsun. Mən bütün, kim ki bu xəstəlikdən əziyyət çəkir, ona ancaq deyirəm Aslan doktor. Dərmanı Aslan doktorun əlindədir. Əlləriniz var olsun, Allah ömrünüz olsun, eləsin. Mən Məhədim Qoruşikli, 70-ci il tərəfdir. Mən də bildiyil ərzində bu xəstəlikdən, refleks xəstəliyindən çox əziyyət çəkmişəm. Mütəmmat müalicələr almışam, özüm tibbatçıyam. Çox qarışdırırdım, çox dərmanlar qəbul eləmişəm, ancaq hamısı müvəqqəti olur. Sonradan mən də sosial kəsişələrdə tutduğumuzun videolarını gördüm. İnanın ki, mən özüm bu xəstəliyin əməliyyatını özüm təşbaşına qərar vermişəm. Evdə heç kim razı oldu, mən əməliyyat olmaqla razı deyildim. Mən dedim ki, yoxdur, mən çox əziyyət çəkmişəm, baxmışam videolara, xəstələr çox yaxşı, şəfa toxun xəstələr mən görürəm, çox danışıqlar işlirəm. Nəsə, gəldi sizin yanınıza, doktor, çox sağ olun. Xanımın dediyi kimi, ilk öncə, valla, doktorun xəstə ilə münasibətini birinci gündən görəndə elə bir şey daha çox İnsan güvənir, insan daha çox elə bir şey, atdığı adımı bilirsən ki, səhərlə bu şeyin arxasında doktor sizi müalicə edə biləcəksə, bu xəstəlikdən bir dəfəli qurtula biləcəm mən. Mən bu arzu ilə, çünki mən dediyim kimi, yəni, bildirmək istəmirəm, yəni, heç bir xəstənin də deyim, bu sözümlə də, mən özüm anam elə bu xəstəlikdən rəhmətə gedib, mən çox, bir tərəfdən elə qurtul mənə çox, daha çox əziyyət verir qızı çox. Ancaq sağ olun, doktor, siz mənə həyətə qaytardınız. Daha çox yaxşıyam, çox 2 ay müddətində mən əməliyyat olunmuşam, şükür Allah'ım, yaxşıyam, çox sağ olun. Təbrik edirəm. Sosial şəbəkədə bir neçə videonu, Səfər Ömrüsü qardaş bayaları birinci danışan, o çox, o getdi, onun videosuna baxmışdım, aprel-may aylarında təsadüf edirəm. Yəni, özüm elə, əməliyyatı da getməyə özüm qərar verdim. 1-2 ay gözlədim, bir neçə videolar çıxdı, ardıca özüm yaxınlaşdım. Məndə belə bir maralı bir şey oldu ki, doktor darcı dedi, ehtiyac yoxdur, yəni müalicə ilə keçib gedər, kolalar bir də sigarətə əgər tərk etsə, bu olmur. Səhv eləmirəmsə, bir 10 gün müddətdir, mən özüm də məzuniyyət edim, işləm rayonda idim, onu gözlədim, gördüm, bir nəticəsi yoxdur. Ondan sonra yaxınlaşdım belə bir, yəni bugünkü gündə şükürlər olsun, o xəstəliyə aid olan əlamətlər məndə artıq yoxdur. Rahat bir şəkildə keçən il iyun ayında əməliyyat olunmuşam. Yəni, bu iyun ayında hansı ki, o 13 il ərzində mən bu xəstəlikdən əziyyət çəkirdim. O əlamətlərlə artıq heç biri yoxdur. Yəni, rahat şəkildə turşudur, hansı vitamin yeməkləri idi ki, mən onlara həssətlə, yəni, ümumiyyətlə, yaxın durabildim bu tip yeməklərə. Bugünkü gündə rahat bir şəkildə öz həyatım davam edirəm. Yəni, nəyində doktor sağ olsun. Əminə darlısı da çox sağ olun.
Mən də axalaziya xəstəsiyəm, 77 təvəllüdəm. 2022-ci ildə, oktyabr ayında əməliyyat olmuşaq. Dediyimiz, bəzən də bəyənmədiyimiz sosial şəbəkədə Aslan doktoru təsadüf qarşıma çıxdı, bir ələ mən kimi xəstədən, axalaziya xəstəsi danışırdı. Gördüm, kopya, məndə olan şeylərin hamısı bu deyir. Su içə bilmək, yatanda boğulmalar, gecə yatıb qəfildən adamı boğub durquzur ayağa. Bütün də nə problemlər var hamısı. Yəni sizi gördüydü. Yaxınlaşdım, Germanda əməliyyat eləmişsiniz mən. Bura dediniz, bura gələ bilmədim, Germana gəldim, orada görüşdük. Dediniz ki, sən, deyəsən, 4-cü dərəcəli idim mən. Səndə də heç biri yoxdur, sağ olasın. Məndə hər şey yox, okey. Dərman içmirsən da? Yox. Yox, dəmdə. Qardaşım, 12 il refliksdən əziyyət çəkirdim. Amma son 2 il ağır dərəcədə əziyyət çəkirdim. Aslan doktora müraciət edirdik, güvəndik. Güvənimizdə boşda çıxmadı. Və əməliyyatdan qabaq mənə nə söz vermişdirsə, hansı simptomlar keçici, qızgır. Ən çox narahatlığın qızgırma bir yatanda boğulmaydı. Həmin simptomlar ötdü ki, işte hamısı, doktor minnətdaram. Ən gözəl xüsusiyyətinizdən biri də çox xoşuma gəldi. Nə vaxt telefona zəng edəsə, telefona cavab gələcək. Ya telefon açacaq, ya da bir müddətdən sonra özünüz yığacaqsınız. Sadəliyiniz üçün, işinizi yaxşı bildiyiniz üçün, özlərinizdə işlədiyiniz üçün, xalqa bu gözəl yardımlarınız üçün, bizi təzədən həyat tərzimizi, həyat yaşam keyfiyyətimizi artırdığınız üçün sizə minnətdarım. Mən qızının ərizinə gəlmişəm, Ambasova Lalə, 94-cü təvəllüd. Mənim qızım, deməli, 2014-cü ildən 2018-ci ilə kimi Aslan doktordan əvvəl, biz tanış olmamışdan əvvəl 3 əməliyyat keçirmişdik. 3 açıq əməliyyat. Hamısı, yəni ki, birincidən sonra ağır fəsadlar verdi, sonra getdik, daha da yüksək bir məmur, professor, yanına adını çəkməyəcəm. 2 dəfə dalbada bu açıq əməliyyat elədi. Refleks. 22 günün mərdə əməliyyatı, bəli, refleks, bəli, nətər elədisə, yenə də onun bir heç bir əhəmiyyəti olmadı. Getdiksə, mənim qızımın çəkisi gəlib düşmüşdü 40 kilo. Təsəvvür edin ki, biz də sosial şəbəkədə tanış olduq, danışdıq, gəldik 2018-ci ilin martın 17-sində əməliyyat oldu mənim qızım və şükür Allah'a. Bugün bura gələ bilir, işləyir. Bura işləyir, özü də öz sahəsini dəyişdi, indi səhiyyədə işləyir. Yəni ki, o qədər belə işinlə nə qədər gələ bilmir. Mən sizə minnətdarım, doktor. Yəni, burada hamı xəstədir. Mən başa düşürəm, sağalan xəstələrdir. Yəni ki, mənim qızımın xəstəliyi lap ağır vəziyyətdə idi. Yəni, 3 dənə açıq əməliyyatdan sonra laparoskopik əməliyyatı, kiminsə səhifini düzəltmək, məncə bu lap ağırdır. Biri var, əməliyyatı eləyəsən, biri var, kiminsə səhiflərini düzəltməsən. Doktor, mən sizə minnətdarım. Sağ olun, var. 13 yaşımda əməliyyat olmuşam. Bəs belə idi ki, məndə 11-10 yaşından davam edirdim. Yoxsa ki, yəni normal klasik ailə olaraq heç bilmirdi də faydası nədəndir, niyə görədir. Amma bəli, yaxşı çiğnə suyundan heç elə belə deyə yola verirdi də. Bir haradasa 2 il falan keçdi, 2 il falan keçəndən sonra başı ağır başlamaq ya, həminki proses. Heç yemək yiyə bilmirdim, adicə su itirdim, sıraz qaytarırdım, eləyirdim. 2-3 həftə mənim sistemlə falan qidalandım. Ürə təmiz pikəddə idi də, yəni o bundan o tərəfi yoxdur. Nəysə, pul zat hazırlamışlar. Başıda Liboy xəstəxana yazmışdı. Yəni, elə bir həkim yox idi ki, konkret diagnoz qoysun ki, filan şey görədir, elə şey görədir. Biri əsəbin üstünə atırdı, biri başqa şeyin üstünə atırdı. Nə bilim, müəyyən dərmanlar falan dedilər, elədilər. Hər diagnoz qoydular, nə bilim, müxtəlif şeylər də. Hamısından kestirədi, heç biri savabmadı. Əksən daha da pisləşdirdi. Tövsiyə elədiklər dərmanlar falan. Ondan sonra, İndi ondan sonra əməliyyat olundu. Əməliyyat olundan sonra şükür Allah, üçün 3 il, indi 17 yaşım var, onun için. Elə-elə yavaş-yavaş düzəldi hər şey. İndi şükür Allah, hər şey qaydasındadır. Yəni, belə də ki, baxanda heç bir həkim
əməliyyat elədiyi bir pasiyentiniz adını axtarıb arxasında maraqlanmır, eləmir ki, yəni, necə olacaq, xəstə nə vaxtsa başlara düşsə, yenə də gəlib maraqlanacaq. Çox sağ olun ki, belə bir tədbiri quraşdırmışsınız, ondan sonra bütün xəstələr bizi yola salmaq üçün hamı ilə bir-bir maraqlanırsınız, yəni, minnətdarım edirəm. Çox sağ olun, təşəkkür edirəm gəldiyiniz üçün. Zamin maraqlı yadımda qalan hadisəsi var, COVID dönəmi idi. Hamıya pneumonia diagnozu qoyulan dönəm idi. Hətta dönəmdə bir sıra digər cərrah xəstəlikləri də mənə əməliyyat edilədim. Burada bu xəstəliklərə aid olunan temperaturla bağlı insanların apensitli xəstələri 3 ay saxlayıb, ağırlaşmalarına saxladıqları yerlər oldu. Onlara da rastladıq. Bu da onlardan biriydi. Mən rengen kabinetinin önündən keçirəm. Bir zəif bir uşağın anası da tibb işçisidir. Ayaq üstə dura bilmir deyə mən yaxınlaşdım ki, bu yıxılacaq. O vəziyyətdə pneumoniya ilə bu klinikə gətirmişdilər. Və mən orada quzlu şüşə falan qiyarımızı qoydular düzdür. Amma rəngində baxanda gördüm ki, uşağın axalaziyası var. Və bu axalaziyanın ağırlaşması olaraq aspirasyon pneumoniya deyirik. Yəni, artıq o maye tökülüb ciyərinə və onun pneumoniya verən odur, virus deyil. Viral pneumoniya deyil, aspirasyon pneumoniyadır. Anasına da bu həmin sözlərdir. Əməliyyat təklif edəndə şoka girdilər və mən dedim ki, əgər uşağın ayaqda qalmağını istəyirsə, itirə bilərsiniz uşağı. Yəni, səhv yoldasınız. Çox əməliyyat olmalıdır. Mənə ciddi qarşılamaq yox, çox agresiv davrandılar mənə və başa düşülən idi. Çünki mən özüm düzgün hərəkət edəməmişdim. Amma uşağa görə, qorxdur ki, yəni uşaq həqiqətən tələf ola bilər. O vəziyyətdə idi. Mən məcbur yanaşdım. İlk dəfə həyatımda xəstəni koridorda görüb yanaşıb təklif elədiyim uşaq. Həyatımda elə bir şey yəni. Allahdan belə bir mənə şey gəldi ki, bu uşağın anasına yaxınlaşım, əlindən alıqlar. Və bunlar əsəbləşib getdilər, sabahsı gün gəldi. Bunlar getdilər, axtarış elədilər, dimişçisinə olmaq, dimişçisi olub da yəni, bir gedib axtarılır falan. İşitdilər ki, bu işlə məşğul olan adamdır. Yenidən qayıdıb gəldilər və mən onun pneumoniyasını sağaltmaq üçün qidalandırma zonu yerləşdirmək üçün xüsusi yüngül vari narkozla qida borusunu təmizlədik. Bir vedrə oradan qida borusunda qalmış, aylarla qalmış izin kimi maye ki, o pneumoniya səbəb olur. Onu yuduq təmizlədik və oradan zondun mədəsinə salıb göndərdik qidalanasın ki, özünə gəlsin, həm də antibiotiklərlə pneumoniya sağalsın. Pneumoniyadan çıxan kimi dərhal götürdü əməliyyat. Və əməliyyatdan sonra da Ramin getdi də sağaldı. Müharibə dövrüydü. Həmisi gəlib bizə tapşırdı, getdi. 44 gün müharibə dövrüydü. Bunu bizə tapşırdı, getdi. Biz də əməliyyatımızı elədik. Allah aşkına, ondan sonraki nəticəsində siz görürsünüz. Ramin və cəmiyyətin yararlı üzvlərinə bir xəstəri yaratılacaq. Problem deyil. Çox sağ olsun, ana salamlar söylədik, gəlcək üçün də təşəkkür edirəm. Ümumiyyətlə, biz bu günlərimi sizin hər birinizə bunu demək istəyirəm. Böyük adım atırız, çox böyük işlər görürüz. Həyatda insana mən məsləhət verməkdən sevinirəm bu işi. Xoşlanmıram, İlqar mənim məqsəd qaldı durub burada. Gələndə sizə əməliyyətlə nəcür səhbətlər edədik ki, universitetdə yazdır. Yəni, məsləhət vermək mənə yaraşmaz. Amma həqiqətən də mən sizin hər birinizin xoşbəxt insan olduğunuzu düşünürəm nəyə görə? Xəstəlikdən sağaldığınıza görə yox, o başqa məsələ. Siz bugün belə bir şansı qaçırmadınız. Sizin dediyiniz sözlər hər birinizə, hər hənizə bir cür simpatiya yaranır. Hər danışığa qulaq asmırlar ki, biri o xəstəlinizi xoşlayır, biri bu xəstəlinizi xoşlayır, biri bu pasiyyətdir, biri bu həkim. Yəni, sizin danışdığınız sözlə yüzlərlə insanın bundan sonra sağalmasına səbəb olur. Dolayısıyla siz bu cəmiyyətdə, bu dünyada kimlərəsə xeyir verdiniz, ona görə sizə təşəkkür edirəm. Və buraya gəldiyiniz üçün gələn ayaqlarınız var olsun və bilin ki, bu şansı qaçırmadınız. Həkimlərdən də çox iş görürsünüz, həqiqətən də çox sağ olun. İşi ziyarçı qoyub gəlmişsiniz. Çox sağ olun. Çox sağ olun. Qoy hamı bilsin, hamı görürsün.